Hal-hazırda Mərdəkanda yerləşən Azərbaycanın böyük stadionlarından biri olan Dağlar Əmirliyi stadionu istəyirəm. Bu giriş həm təcili yardım üçün bu gördüyünüz otaqlar və varlıqlar. Stadion dağda biçimlərində yerləşir. Dəniz kənarındadır. Stadion hal-hazırda hazır olmadığı üçün oyuna bəzi vasitələr çatışmır. Stadionun ümumi görünüşü mənim çox xoşuma gəldi. Əla stadiondur. Onu da deyim ki, bu stadionda hətta millimizin belə oynayır. Bəzi klublarımız da burada oynayır. Oyunlarının bəzilərini. Yenə də stadion ətrafını gəzdim. Gələrkən bir şey yadıma düşdü. Dəqiqləşdirmək istədim. Dəqiqləşdirmək üçün də yaxınlaşdım. Əsl otörtü olduğunu yoxlamaq üçün. Əsl otörtü idi. Və bu futbolçular üçün çox önəmlidir. Süni otörtüyü futbolçuların belində və ayaqlarında zədələr və xronik xəstəliklər yaranmasına səbəb olur. Bu dəfə sizə təqdim etdiyim Dalga Arena stadionu idi. Bu gördüyünüzdə məşqçilər heyətinin oturması yeri yuxarıda həm jurnalistlər, həm də VIP loja var. Kanalımıza abunə olmağı unutmayın. Yeniliklərlə sağ olun.